Hesaplama Palatasına yeni sədr seçilir. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında bu barədə müzakirə aparılıb. Komitə Vüqar Tapdıqoğlu Gülməmmədovun Azərbaycan Respublikası Hesaplama Palatasının sədri vəzifəsinə namizədliyi barədə rəyə baxıb. Namizəd barədə komitə sədri Tahir Mirkişili məlumat verib. Son illər ərzində Hesaplama Palatasının apardığı audit fəaliyyət nəticəsində dövlət büdcəsinə 130 milyon manatdan çox vəsait bərpa olunmuşdur. Bunun az və ya çox olması barədə daim biz komitədə müzakirələr aparmışıq. Amma ümumilikdə vəsaitin bərpa olunması istiqamətində düşünürəm ki, görülən işlər və bu fədakarlıq, eyni zamanda son nəticədə buna nail olmaq barədə görülən işlər düşünürəm ki, Hesaplama Palatasının fəaliyyətində müsbət məqamlardandır və qeyd edim ki, ümumilikdə 35-ə yaxın material da hüquq mühafizə orqanlarına yönləndirilmişdir. Keçən dövr ərzində Hesaplama Palatası tərəfindən dövlət büdcəsinin layihəsinin və icrası ilə bağlı layihələrə verilən rəylər və Hesaplama Palatasının verdiyi təkliflər düşünürəm ki, hər birimiz tərəfindən müsbət qiymətləndirilir. İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsi Vüqar Gülməmmədovun Hesaplama Palatasının sədri vəzifəsindən namizədliyini məqsədə uyğun hesab edib. Yəqin ki, mən siz gələcək dövrdə hansı mərhələdə, hansı məsələlər üzərində daha çox koordinasiya olunacaq məsələlər barədə fikirlərimi bildirmək istərdim. Mən çox qısa şəkildə bildirmək istərdim ki, Hesaplama Palatası dövlət maliyyəsi üzərində parlament nəzarətini təmin edən bir qurumdur və bu baxımdan iki əsas məsələ bizim üzərimizdə diqqətdə saxlanması məsələdir. Bunun biri Hesaplama Palatasının dövlət maliyyə inzibatçılığında iştirakçılıq səviyyəsinin yüksəldilməsidir. İkinci əsas məsələ isə Hesaplama Palatasının parlamentlə birgə əməkdaşlığının genişləndirilməsidir. Bu iki bir məsələ bir-birini tamamlayan və bir-birinə tətbiq edən bir xeyli tədbirlərin özündə məcmuasını ehtiva edir. Hesab edirəm ki, növbəti illərdə bu iki məsələ üzərində daha çox çalışacaq. Vüqar Gülməmmədovun namizədliyi Milli Məclisin dekabrın 11-də keçiriləcək plenar iclasında da müzakirə olunacaq.